Salam Rahat bəy, bu günləri keçmiş müdafiə naziri Rəhim Qaziyevin inzibati saxlanılan təcridxanasında görüşdünüz. Necədir vəziyyət, necədir əhval, ruhiyyə? Ümumiyyətcə nə deyir, niyə həbs olunub, səbəb nədir? Vəziyyəti çox yaxşıdır, səhhəti yaxşıdır, saxlama yerindən heç bir şikayəti yoxdur. Saxlanılıb bu Nərmanov parkında. Güya bu telefonla danışanda hündürdən söhüş söhüb, cəmaat da buna baxıb, ictimaiyyət xırda xuliqanlıq kimi bunu qələmə verilir. 510-cu maddənin mən bilən birinci hissəsi, inzibati xətalar. 8-3 verilər. Bunu saxlayandan sonra heç bir ona təzik, heç nə olmayıb. Axşam apablar 17-ci polis bölməsinə, səhər 11-ə kimi orada saxlayıblar. 11-dən gətiriblər Nərmanov məhkəməsinə, oradan da biz bildiyimiz kimi 10 gün həbs edib. Həbsi ilə bağlı nədir ümumiyyətcə? Həbsi ilə bağlı... Kanal 13-ə verdiyi müsahibə ilə bağlı ola bilərmi son açıqlaması ilə bağlı? Bəli, bəli, mən heç nə demədi, amma orada da çox ciddi şey var. İntizam, heç danışmağa mənə heç 10 dəqiqə belə, 15 dəqiqə heç görüşmədim, belə görüşə bildim yəni. Ancaq bu müsahibələrinə görə, indi mənlə dəqiq deyə bilmərəm bu kanalı 13-ə görə deyə o bir dəqiq. Amma axırıncı kanal 13-də gedən də axırıncı şeydir. Mənim fikrimcə odur ki, bu onunla asılıdır, bunları qıcıqlandırıb və 75 yaşında bir insanı özü deyir, eybi yox, o öz birisində mənə yəqin ki, öyrlə biraz yaxşı belə bir 50 yaşım var, mənə büyür belə danışır. Hər şey yaxşıdır, narahatdır. Müdafiəsi ilə bağlı necə, apellyasiya şikayəti? Olur, nasıl da apellyasiya şikayəti, artıq qərar alınıb məhkəmədən. Bugün yəqin ki, apellyasiya şikayəti verir mən, vəkil onunla məşğul. Rəhbər Rəhim bəy, özü saxlanılma şəraitindən nədir hal-hazırda? Hal-hazırda şərait yaxşıdır, heç bir yemək, yaxşı yemək verirlər. Yəni, şikayəti yoxdur. Ümumiyyət ki, saxlanma şəraitində heç bir şikayəti yoxdur. Saxlanılandan da bu vaxta kimi heç bir şikayət demədi ki, mənə buna hansısa dəyir. Sadəcə qanunsuzluq olub, olmayan işə görə buna 10 sutka veriblər. Məhkəmədə hakim çox çobud danışıb, bu da onun cavabını verib, bax belə. Yəni, saxlanılmada belə başa düşür ki, polislər üzünə durub da bunu? Polislər üzünə durub, bəli. Çox sağ olun.